Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Gəncənin sabiq icra başçısı Elmar Vəliyevə qarşı sui-qəsdə görə ömürlük azadlıqdan məhrum edilmiş Yunis Səfərov təxminən 10 gün əvvəl Dövlət Təhlükəsizlik Xidmətində istintaq olunan başqa bir cinayət işi ilə əlaqədar Bakı İstintaq Təcridxanasından bu quruma köçürülüb. Onun hansı məsələ ilə bağlı istintaqa cəlb olunduğu məlum deyil. Səfərovun vəkili Bəxtiyar Hacıyev araşdırılan cinayət işi üzrə istintaqa baxılmasını müvəkkili ilə bağlı dindirmə, üzləşdirmə kimi istintaq hərəkətlərinin prosesində iştirakına şərait yaradılması üçün təhlükəsizlik xidmətinə müraciət edib. Məhbusun anası Leyla İsmailova bildirib ki, oğlunun köçürülməsi və onunla bağlı baş verən başqa məsələlər haqda ailə üzvlərinə heç bir məlumat verilməyib. Ailə üzvləri əlavə edir ki, başqa kanallarda əvvəl Qobustan həbsxanasına aparıldığını eşidiblər. Daha sonra isə vəkil vasitəsilə Dövlət Təhlükəsizlik Xidmətinə aparıldığını öyrəniblər. Vəkil Hacıyev mediaya bildirib ki, Dövlət Təhlükəsizlik Xidmətindəki istintaq prosesində də iştirak edə bilməsi üçün onun ailəsi ilə artıq yeni müqavilə bağlayıb. Qeyd edək ki, 2018-ci il iyulun 3-də Gəncə Şəhər İcra Hakimiyyətinin keçmiş başçısı Elmar Vəliyevə və bir polis serjantına silahlı sui-qəsd olub və onlar xəsarət alıb. Rəsmi məlumata görə bundan sonra həmin il iyulun 10-da Gəncədə 150-200 nəfərlik radikal dini qrupunu keçirmək istədiyi aksiyada yüksək rütbəli polis sabitləri İlqar Balakişiyev və Səməd Abbasov qətlə yetirilib. Səfərov və onunla birlikdə mühakimə olunanlar Cinayət Məcəlləsinin 30-dan çox maddəsi ilə ittiham olunurlar. Kəsər dönər, sap dönər, gün gələr, hesab dönər. Bu dəfə keçmiş hakim qarşısında hesab verməli olacaq. Vaxtilə Bakı Apellyasiya Məhkəməsinin, daha sonra isə Suraxanı rayon məhkəməsinin hakimi olmuş Lətif Nəbiyev hakim qarşısına çıxarılıb. Keçmiş hakim iki nəfərə qarşı külli miqdarda dələduzluq da ittiham olunur və o bu dələduzluğu öz qohumuna qarşı edib. Keçmiş hakim qohumu Azad İbrahimovdan 247 min 400 dollar alıb. Bu vəsaitlə ona torpaq sahəsi alacağını bildirib. Azad İbrahimov deyir ki, keçmiş hakim onu aldatıb və aldığı pulları geri qaytarmayıb. Lətif Nəbiyev Bakının gözəl sanatoriya yerlərindən birində, dəniz kənarında 120 sot torpaq sahəsi tapdığını və həmin torpağın dəyərinin 500 min dollar olduğunu deyib. Azad Lətifə inanaraq ona 234 min dollar verir. Daha sonra isə torpağın sənədini istəyəndə Lətif ona iki fərqli adamın adına 100 sot olmaqla Pirşağı bələdiyyəsindən verilmiş 10 illik icarə müqaviləsi verir. Vəziyyətdən şübhələnən İbrahimov məsələni aydınlaşdırmaq üçün Pirşağı bələdiyyəsinə gedir. Əlindəki sənədləri göstərir və oradan ona bildirirlər ki, bu sənədlər sadəcə olaraq 10 illik icarə müqaviləsidir. İcarə müddəti bitəndən sonra ərazi yenidən dövlətin balansına keçəcək. Lətif Nəbiyev isə zərər çəkmiş Azad İbrahimovdan pul almadığını iddia edib. Daha sonra isə məhkəmədə 75 min dolları sürücüsü vasitəsilə aldığını, qalan məbləğdən xəbəri olduğunu deyib. Digər zərər çəkmiş Rüstəm Abdullayev isə Lətif Nəbiyevə 59 min 700 dollar verib. O, Rüstəmi də iş qurmaq adı ilə aldadıb və deyib ki, Ucar və Kürdəmirdə qaz, İsmailıda isə su və kanalizasiya xətlərinin çəkilişi ilə bağlı iş görəcək, yaxşı qazancı olduğunu vəd edib. Sərmayə yatıracağı təqdirdə onun da xeyir götürəcəyinə əminlik yaradıb. Məhkəmədə dövlət ittihamçısı çıxış edərək Lətif Nəbiyevin 9 il müddətinə azadlıqdan məhrum edilməsini, barəsindəki polis nəzarətinə verilmə qətimkan tədbirini isə həbs qətimkan tədbiri ilə dəyişdirilməsini tələb edib. Zərər çəkmişlər də dəymiş ziyanın ödənilməsini və sabiq hakimə
ağır cəza verilməsini istəyir. Xatırladaq ki, 2008-ci ildə Məhkəmə Hüquq Şurasının qərarı ilə Lətif Nəbiyevin statusundan və vəzifə səlahiyyətlərindən istifadə etməklə korrupsiya hüquq pozmasına yol verdiyinə görə intizam məsuliyyətinə cəlb edilməklə səlahiyyətlərinə xitam verilib. Daha sonra prezidentin sərəncamı ilə vaxtından əvvəl hakimlikdən azad edilib. Sabiq hakim Lətif Nəbiyev barəsində polis nəzarətinə verilmə qəti imkan tədbiri seçilib və məhkəmə oktyabrın 6-sında davam edəcək. Demək olar ki, hər həftə bir rayonun mərkəzi xəstəxanasının və ya poliklinikasının vəzifəli şəxsləri tərəfindən COVID-19 pasportunun satılması ilə bağlı prokurorluğa müraciətlər daxil olur. Prokurorluq da edilmiş müraciətlər əsasında yoxlamalara başlayır, kimlər isə həbs edir, kimlər isə xəbərdarlıq edir. Ancaq görünən odur ki, bütün bunların heç bir faydası yoxdur. Belə ki, rayon mərkəzi xəstəxanaları saxta pasportlar satmağa davam edirlər. Bu dəfə Ağstafa rayon mərkəzi xəstəxanası publik hüquqi şəxsində saxta COVID-19 pasportunun verilməsi faktı ilə bağlı cinayət işi başlandı. Rayon prokurorluğundan verilən məlumat Ata görə, qeyd olunan xəstəxananın vəzifəli şəxsləri tərəfindən ayrı-ayrı şəxslərə vaksin vurulmadığı halda saxta COVID-19 pasportunun verilməsinə əsaslı şübhələr müəyyən edildiyindən faktla bağlı rayon prokurorluğunda cinayət açılıb. Hazırda cinayət əməllərinin törədilməsində hər hansı formada iştirak edən şəxslərin müəyyən edilərək məsuliyyətə cəlb edilməsi istiqamətində intensiv istintaq hərəkətləri davam etdirilir, deyə prokurorluqdan bildirilir. Gəncə şəhər Şəhidlər Xiyabanında dəfn olunan naməlum şəhid qəbirləri ekskumasiya edilib. Reportun verdiyi məlumata görə, Şəhidlər Xiyabanında olan 49 naməlum qəbirlərdən nümunələr götürülüb və daha sonra məzarlar yenidən qapadılıb. Baş prokurorluğun əməkdaşları tərəfindən məhkəmə tibbi kriminalist ekspertin iştirakı ilə ekskumasiyanın keçirilməklə tibbi genetik tədqiqat üçün müvafiq nümunələr götürülüb və ekspertiza aparılıb. Xatırladaq ki, bir müddət öncə əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası naməlum şəhid məzarları ilə bağlı ekskumasiya və tibbi genetik ekspertizanın aparılması üçün baş prokurorluğa müraciət edib. Naməlum şəhid qəbirlərinin ekskumasiyası zamanı götürüləcək nümunələrin qarşılaşdırılması üçün itkin düşənlərin yaxın qohumlarından DNT nümunələri götürülüb və həmin DNT nümunələri ayrıca olaraq Dövlət Təhlükəsizlik Xidmətinin hospitalında saxlanılır. Dövlət Təhlükəsizlik Xidməti sentyabrın 27-sində Vətən Müharibəsi şəhidlərinin anım günündə bəzi şəxslərin dini ideoloji təbliğat aparmaq cəhdləri, müxtəlif dövlətlərə qarşı düşmənçilik çağırışları etməsi barədə məlumat yayıb. DTX-nın yaydığı məlumatda deyilir ki, 2021-ci il 27 sentyabr tarixində Vətən müharibəsi zamanı həlak olmuş vətəndaşlarımızın ruhuna itiram əlaməti olaraq Respublikamızın şəhər və rayonlarında anım tədbirləri keçirilib. Tədbirlərdə xalqımızın haqq savaşında canlarından keçmiş vətən övladlarının əziz xatirəsi yad edilib, məzarları ziyarət edilib. Bir sıra hallarda bəzi şəxslərin Vətən müharibəsi şəhidlərinin anım mərasimlərindən məqsədyönlü şəkildə radikal dini ideoloji ayrı-seçkilik təbliğatı niyyəti ilə istifadə etməklə müxtəlif dövlətlərə qarşı dini irqi zəmində düşmənçilik çağırışları edib tədbirin keçirildiyi yerlərdən video çəkilişlər apararaq yaymaları, cəmiyyətin və dövlətin mənafelərinə ziyan vuran hərəkətlərə yol vermələri təsvid edilib. Qeyd olunan şəxslər Dövlət Təhlükəsizliyi Xidmətinə dəvət olunaraq qanuna zidd davranışlarının qarşısı alınıb, dini irqi və ya digər mənsubiyyətindən asılı olaraq nifrət və düşmənçiliyin salınmasına yönələn çağırışlarının Azərbaycan Respublikasının qanunları ilə müəyyən edilən qaydada məsuliyyətə səbəb olduğu barədə xəbərdarlıq ediliblər. Dövlət Təhlükəsizlik Xidmətindən bildirilib ki, Azərbaycan Respublikasının Konstitusiyasına cəmiyyətin və dövlətin qanunla qorunan mənafelərinə və təhlükəsizlik maraqlarına zidd davranışların qarşısı bundan sonra da qətiyyətlə alınacaq.
Bugün Bakıya səfərə gələn Gürcüstanın baş naziri iki tərəfli hökumətlərarası iqtisadi komissiyanın iclasında iştirak edəcək. Amma İrakli Qaribaşvilinin səfərinin əsas məqsədi Azərbaycan prezidenti İlham Əliyevlə görüşməkdir. Gürcüstanın hökumət başçısı səfərdən əvvəl bildirib ki, Bakıya səfəri zamanı əsas müzakirə mövzusu dinç qonşuluq təşəbbüsü olacaq. Bundan başqa baş nazirin sözlərinə görə o yaxın günlərdə Yerevana getməyi planlaşdırır. Orada da eyni məsələni Ermənistanın baş naziri Nikol Paşinyanla müzakirə edəcək. Xatırladaq ki, New York'daki BMT Baş Assambleyasının 76-cı sesiyasında çıxış edən Qaribaşvili Qaradəniz regionunda sülh və sabitliyi təmin etmək üçün dinç qonşuluq təşəbbüsü yaratmağı təklif edib. O, Qərb tərəfdaşlarının da iştirakı ilə Tbilisi'də Bakı və Yerevan arasında yüksək səviyyəli danışıqlar üçün platforma yaradılmasını nəzərdə tutur. Bu təşəbbüsün digər parametrləri haqqında heç nə məlum deyil. İştirakçıların təklif edilən tərkibindən göründüyü qədər Qaribaşvilinin təşəbbüsü Türkiyə prezidentinin 3+3 Qafqaz platforması yaratmaq ideyasının alternatividir. Hazır ki, siyasi konyunkturada Bakı və Yerevanın Moskva və Ankaranın iştirakını istisna edən formata razılıq verəcəyini ehtimal etmək çox çətindir. Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sentyabrın 30-unda Bakıda və Abşeron yarımadasında mülayim şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 14-16, gündüz 17-19 dərəcə isti. Bakıda gecə 14-16, gündüz 17-19 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunundan 768 mm civə sütununa dək yüksələcək. Nisbi rütubət 70-80% olacaq. Tibbi metrolog Bu proqnoza gəlincə isə Abşeron yarımadasında tutqun və rütubətli hava şəraiti gözlənilir ki, bu da meteosəs insanlarda narahatlıq yaradacaq. Rayonlarda da arabir yağış yağacağı gözlənilir. Bəzi yerlərdə leysan xarakterli olacaq, şimal və şərq rayonlarında güclü olacağı, dağlıq ərazilərdə isə qar yağacağı gözlənilir. Səhər bəzi yerlərdə duman olacaq, şərq küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 11-16, gündüz 17-22 dərəcə isti. Dağlarda gecə 4-8, gündüz 8-13 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.